Molla Nəsrəddinçilər haqlıydı, yoxsa onları tənqid edənlər? Danabaş kəndinin əhvalatları kimi çox fundamental bir əsər yazdı. Həmid Elikçi deyir, oğurludur, oğurluq. Həmid Elikçinin özü daha çox oğurluq oxşuyur. Kimlərinsə deməyi ilə Mirzə Cəlil kimi dahilərimiz, Sabir kimi dahilərimiz... Ay əzizim, insanlar fikir söylüyor. Qəfil çıxır bir poşt qutusu hekayəsi. Və orada görür ki, bəli, azərbaycanlılar tifo kimi təqdim olunur. Kimsə bir savad desə, o bilmirsə, tənqidi realizm nədirsə, satira nədirsə, filandır, satirana yumoru, 5-ci sinifdə oxumuşuq. Mən bugündən Azərbaycan gəncini Kefli İskəndər kimi görmək istəmirəm. Yazıçının borcu deyil ki, xalqı şişirsin. Oxuya bilməyən xalqa karikatura çəkib göstərirdi, tək ayılsın. Ədəbiyyat insanı tərbiyələndirmir. Azərbaycan xalqı Mirzə Cəlilin timsalında daha böyük, dünya səviyyəli bir yazıçını itirdi. Biz də səni statuslarından itirdik. We'll be right back.